Bizim bu Pakistan, kardeş dediği Pakistan, yani Azerbaycan'a kardeş dediği, Türkiye kardeş diyen Pakistan bugün gedib Farslara dəstək olur. İndi bu gəl indi görürsünüz, yəni o bədbəxt bu Türk deyir ki, Türkün dostu Türkdən başqa yoxdursa, bunu məcbur qalıb deyir də, görür kimlə qardaş deyir, hamı buna arxadan vurur. Necə? Deməli, ikiyüzlülüyə bax yenə. Bir 3 il, 4 il öncə Pakistan İrana xəbərdarlıq edir. İrana deyirlər, bax, 60 milyon ordu yeridərəm, sənin başını əzərəm, Azərbaycanla işin olmasın, belə elə. Yəni, hətta biz də inandıq ki, hətta indi bu bizə dəstəkdir, bizə onun ordusu lazım deyil. Biz onları kimsə xilas etmişik keçmişdə, yəni hamı bilir. Qızılbaşlar oradadılar və sağ olsun, biz demirik ki, dəstək olurlar, eləyirlər, müsəlman ölkəsi kimi. Ancaq belə müsəlman ki, indiyənəcən bu müsəlman bilmir ki, bu Fars müsəlman deyil. Əgər bunu bilmirsə, qardaş, bu ölkə ilə dostluq eləmək nə bilim, nə qədər düzdür. Bu adam bilmir müsəlman kimdir, xristian kimdir. Əgər bilmirsə, bu çox gələcəkdə bir problem yarana bilər. Sən gedib bugün İrana dəstək olursan, sənə silah verəcəm, vur günə İsrail. Yaxşı, İsraili sevmirsən, başa düşdük. Sən İrana dəstək olursansa, eyni zaman sən ermənilərə dəstək olursan. Sən ərəblərə dəstək olursan. Necə olur? Erməni ilə öpüşən, görüşən bu Fars, Azərbaycan Türkün dabanının altında böyüyən bir xalqdır. Bunu heç kəs bilmir, elə eşidiblər. Bilirsən, o eşidiblər, Fars, qədimi Farsdır, nə bilim, dövlətdir. Eşidib, hansısa mənbələrdə yazıblar, bunun da beyninə giribdir. Niyə yazıblar, nəyə görə yazırlar, bir ağlı, heç kəs ağlını işlətmir ki. Farsın özü yaradıb, Azərbaycan yaradıb və min illərlə bu, axırıncı bu min illərdə bu imperiyalar, iki dənə möhtəşəm imperiya, Azərbaycan Səfəvid imperiyaları, Osman imperiyalarıdır. Vəssalam, iki qardaşlar vuruşdular. Nə kral, nə Fars. O da bu Fars, Türk həmişə bunu qaldırır, həmişə. İndi də bədbəxt Türk orada vuruşur, indi də hakimiyyətdə Türk də var. Bilirsiniz, mən bu Pakistana yəni gözləmirdim. Belə bir düşüncə ilə Fars iblisdir. Erməninin ən yaxın müttəfiqi, dostu, qardaşı. Fələstin, Fars, erməni bunlar nə xristiandırlar, nə müsəlmandırlar. Qardaş, bunu gecə çatacaq, mən bilirəm. Gec çatacaq açansa, elə bilməyən, mən kimisə bu dəqiqə elə yeritmək istəmirəm. Hə, mən dedim, Oqtay İrəvanlıyam mən. Elə deyirəm, mənimki olacaq, mənim sözüm düzdür mənə. Sadəcə deyirəm, yəni bir şey ki, mən bilirəm. Siz indi bu 20-30 ildir bu işlərlə məşğulsunuz. Mən sənə 10 yaşından məşğulam. Bildiniz ya, yox. Erməni Farsı, ümumiyyətlə, ərəbi tanımayan xalqlar bugün durub Fars dostumuzdur, Fars qardaşımızdır. Fars buradan heyvanların ağzına, Farslarla ərəblər, ermənilər heyvanların ağzına türk uşaqları atır 50-ci illərdə, 60-cı illərdə. Mənə deyirlər ki, xəbərlərə baxın, xəbərlərə baxın. Xəbərə nə baxırsan? Ay kişi, baxıram, 10 dəfə də baxıram. Xəbər sənin üçündür, mənim üçün yox. Mən sənə deyirəm ki, kimdir, kökü göstərirəm. Bugün xəbərdə sənə demirlər o vaxtda. Xəbərdə demir Fars kimdir, xəbərdə demir ərəb kimdir. Bildiniz ya yox?
Öyle bu Fələstinlə bu Fars gedib erməniyə işləyir, erməni ilə erməniyə dostlayır. Erməniyə farslar Bakıdan xəbərləri, məlumatları göndərir 90-cı illərdəki başımızı kəsin. Oradan çörək verir, Azərbaycanın başını aldadır, buradan silah verir, erməniyə get vur. Bunu Fars edir də. Nə qədər farslar deyib ki, biz Zəngəzuru da tutub vermir. Bugün biri də deməli bir bədbəxti tanımayan adam, bilmirəm, ermənisən, farssan, ərəbsən, nəsən, ya üzüyü göstər, yazmaqla deyil, ya telefonu qoy, ya bir ünvanı qoy, gəlin biz görüm kimsən, nə kisən, sən burada durmusan, Farsın özü bilər, Azərbaycanın özü bilər, İranla Azərbaycan özü bilər Zəngəzur problemasını. O da Fars kimdir Zəngəzur problemasına? Bizim dediyimiz olacaq. Ay qardaş, biz onlara dövlət yaratmışıq, biz onları gətirmişik hakimiyyətə. Bilirsiniz, bir şey bilmirsən, elə şah eşidib şaha. Слышал звон, не знает откуда он. Səs eşitmirsən, bilmirsən bu səs hardan gəlir. Bu bir. İkincisi, mən indi Pakistanla yaxşı, onu qurtardıq. Pakistanın bu səhvlərini özləri yəqin başa düşər. Elə bilmirlər müsəlman kimdir. İndi bu İsrailə qayıdaq. Deyir ki, İsrail mənim Zəngəzur problemasında nə işi var İsrailin? Qardaş, kimdir İsrail Zəngəzur problemasını həll edir? Onun nə işi var? Bəli. O qarışmır Zəngəzur probleminə. O gedib öz məsələsini həll edir, farsları vurur. Niyə vurur? Fars ona konstitusiyasında yazıb ki, Yahudiləri silmək lazımdır yer üzündən. İsraili silmək lazımdır. Bu da mübarizə aparır, vuruşur da 50 ildir ondan. Zəngəzurun nə adiyyəti var buna? Yahudinin Zəngəzur məsələsində, qardaş, bizə dəstək olur, necə? Yəni deyir ki, o sizin torpaqdır. O demək deyir ki, o gəlibdir Zəngəzur davası aparır. Ya oradan kimsə deyir ki, maraq var. Bəli, bütün dünyanın marağı var, aydın məsələdir. Heç kəs istəmir. Birinci farslar istəmirlər o Zəngəzur açılsın. Fars kişi kimi türkün sifətinə tüpürür. Azərbaycanın sifətinə tüpürür ki, Zəngəzur sərhədi pozulmamalıdır. Ermənistan da ora. Bizim sifətimizə tüpürür. Bulsa bədbəxt durur, deyir ki, xəbərlərə baxın. Kimsən sən? Qoy yenə, yaz yenə telefonu, bir danışaq, ya ünvanı qoy gələk. Mən bilmirəm sən kimsən, ermənisən, farssan, durub deyir ki, xəbərlərə baxın. Farslar, İsrailin nə işi var, Azərbaycanla İran həll edir öz məsələsini. Öyle, İsrail gəlməyib, o vuruşur, özü üçün vuruşur, düşmanının başını vurur yerə. Niyə? Eyni zamanda ümumi düşmanla vuruşur. Burada nə var? Gəlib bizim düşmanla vuruşur da. Necə Ukrayna ümumi düşmanla vuruşur, Rusla vuruşur. Hamının düşmanıdır. Fars da elə bəşəriyyətin düşmanıdır da. Görmürsünüz, körsünüz. Ağzında deyir, deyir ki, Ermənistandır Zəngəzur. Sərhəd pozulmamalıdır. 90-cı illərdə tutanda İran demədi ki, niyə sərhədi pozdun ay erməni? Buraxır Azərbaycandır. Deməli, ermənilərə olar. Ermənilərə silah göndərir olar. Ermənilərə canlı qüvvə də iştirak ediblər. Qarabağın daşına canı farslarla ermənilər daşıyıb dağıdıbdır. Buna deyirlər dost. Bugün deyir ki, Fars Azərbaycanın sifətinə tüpürür ha. Mən biləm, nə qədər mənliyimizi itirib ki, tüpürür deyir ki, Zəngəzur Ermənistandır. Fars bunu sifətimizə deyir. Siz necə deyirsiniz ki, Farsı vurmasın heç kəs? Farsı vurmayar, İsrail vurmasın. Vurur, nəyi vurur? Vurur, düşmanı vurur da. Düşman gəlib məni vurur, torpağımı girib tutur da. Burada nə? Biabırçılıq var, burada ayıb şey var. Burada nə var ki, siz qanmırsınız? Yəni sizə neynəməlidirlər? Neynəməlidirlər? Ağacla döyməlidirlər insanı.
Gözün kördür, qulağın kardır. Nədir? Mən bilməm, eşitmirsiniz. Sənə qulağıya deyir ki, ay Türk, tüpürüm sənin şərəfiyə. Zəngəzuru qoymuram. Bura mənimdir, bura Ermənistandır. Bura Ermənistandır. Sifətimizdə deyir ha. Belə milləti mən başa düşmürəm. Necə başa düşmür? Deyir, anaya söyür, atasına söyür, deyir, hə, müsəlmandır. Ay kişi o deyir ki, mən müsəlman deyiləm, bayrağında da qoyub. Yəni o boyda biz qanmazıq. O boyda mənni itirmişsiniz. Fars deyir, mən erməniyəm. Erməni ilə dostam, qardaşam. Kömək eləyirəm, indi də kömək eləyir. Fələstin deyir, mən erməniyəm, mən erməniyə kömək eləyəm, onun qardaşıyam, gedirlər yenə Falistin. Fələstin deyir, anayı, atayı söyür, yenə gedir Falistindən tutur. Bayrağa Türkün başını qoyur, gedib yenə Fələstinə gömür. Bu dəlisiniz də. Niyə deyirlər? Ona görə deyirlər də, bu Türkün mənliyi yoxdur. Qardaş, düşmanı tanımırsan. Tanrı ona görə cəzalandırır da Türkü. Niyə? Yəni sənə demişik də, tanı yenə göndərdik də, başlarınızı kəsdilər. Yenə başa düşmürsünüz. Bilmirsiniz kimdir, nə kidir.